Hər vaxtınız xeyir, Real TV izləyiciləri. Biz Mərkəzi Seçki Komissiyasının informasiya mərkəzindəyik və biraz bundan öncə Mərkəzi Seçki Komissiyasının informasiya mərkəzinin müdiri Fərid Orucov saat 17-yə olan hesabatı açıqladı və hesabatda bildirildi ki, 17-yə olan məlumata görə seçici fəallığı 69,93% təşkil edib. Bu isə rəqəmlərlə ifadə eləsək, 3,716,135 nəfər seçici deməkdir. Və bir sözlə, artıq bu saat 5-ə olan məlumata görə 3 milyondan çox seçici artıq öz səs vermə hüququndan istifadə edib. Biraz bundan öncə Mərkəzi Seçki Komissiyası məlumat yaydı və məlumat əsasən sosial şəbəkələrdə bəzi informasiyaların doğru olmayan informasiyaların yayılması ilə bağlıdır və Mərkəzi Seçki Komissiyasının bu məlumatını həm də etiraz məlumatı kimi təqdim eləmək olar. Məlumatda bildirilir ki, 2018-ci il aprel ayının 11-də keçirilən prezident seçkilərində səs vermə prosesi seçki subyektlərinin və seçicilərinin azad davranışı şəraitində ümumən qanunvericiliyin tələblərinə uyğun həyata keçirilir. Ümumilikdə seçkilər dövrü və seçilənmə günü hazırki vaxta qədər hər hansı qanun pozuntusunun olmasına dair Mərkəzi Seçki Komissiyasına bu saatədək heç bir müraciət daxil olmayıb, lakin sosial şəbəkələrdə seçkilərin şəffaflığına kölgə salmaq istəyən bəzi maraqlı qüvvələr tərəfindən həqiqətə uyğun olmayan və heç bir fakta söykənməyən uydurma məlumatlar yayılır. Belə saxta məlumatlara misal olaraq Mərkəzi Seçki Komissiyası 17 saylı yasamal 3-cü seçki dairəsinin 5, 6, 7 saylı seçki məntəqələrində seçki qutularının standartlara cavab verməməsi, komissiya üzvlərinin yuxarıdan tapşırıqla işlədiklərini etiraf etmələri, seçki qutusuna topa bülten atılması kimi ciddi qanun pozuntularının baş verdiyini müşahidəçi Əli Zeynalova istinadən iddia edilir. Halbuki həmin şəxs qeyd edilən dairənin ərazisində və məntəqələrdə ümumiyyətlə müşahidə aparmayıb. 52 saylı məktəb 15 saylı seçki dairəsinin ərazisində olduğu halda həmin məktəbdə 17 saylı seçki dairəsinin 5, 6 və 7 saylı seçki məntəqələrinin yerləşməsi, 57 saylı Hacı Qabul Kürdəmir seçki dairəsi mövcud olmadığı halda həmin dairələrdə qanun pozuntularının baş verməsi iddia edilməsi, anonim müşahidəçilər adından onlara maneələr yaradılması da bu qəbildəndir. Mərkəzi Seçki Komissiyası hesab edir ki, bu kimi saxta məlumat yayan internet resurslarının və sosial şəbəkə profillərinin əsas məqsədi ölkədə keçirilən azad, demokratik və ədalətli seçkilərə kölgə salmaq, eyni zamanda beynəlxalq və yerli müşahidəçilərə yanlış məlumat vermək, onları yanıltmaq məqsədi daşıyır. 60 mindən artıq yerli və beynəlxalq müşahidəçinin heç bir maneə olmadan fəaliyyət göstərdiyi və 1000 web kamera vasitəsilə onlayn rejimdə birbaşa izləməyə imkanı təmin edilən bir şəraitdə yayılan bu cür saxta məlumatların ciddi qəbul edilməsi qeyri-mümkündür. Mərkəzi Seçki Komissiyasının məlumatında belə deyilir. Mərkəzi Seçki Komissiyası xüsusi olaraq vurğulayır ki, Azərbaycan seçicilərinin hüquqlarının qorunması üçün zəruri olan bütün tədbirləri vaxtında və keyfiyyətlə həyata keçirmək, mümkün pozuntuların qarşısını almaq və hər hansı bir pozuntu baş verdiyi təqdirdə nəticələrin aradan qaldırılması istiqamətində lazımi addımlar atacaq. Hörmətli Real TV izləyiciləri, mənim bu dəqiqə sizə çatdırdığım məlumat Mərkəzi Seçki Komissiyasının yaydığı məlumat idi və bir daha xatırladım ki, bu məlumatın kökündə o dayanır ki, bəzi sosial şəbəkələrdə müxtəlif adları çəkilən dairə seçki məntəqələrində qanun pozuntularının baş verməsi haqqında yayılan xəbərlərə etiraz olaraq Mərkəzi Seçki Komissiyası bu məlumatı yayıb və bir mənalı şəkildə bəyan edib ki, bu saata dək onlara hər hansı bir qanun pozuntusu, şikayət, müraciət daxil olmayıb. Məndən bu qədər.